Cümə günüdür. Allah bizi bu ayın qədrini bilməyə, dəyərləndirməyə müvəffəq eləsin. Allah bizi bu 3 ayın feyzindən, bərəkətindən, rəhmətindən binəsib eləməsin. İlahi, əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Öz evin ziyarətin, Peyğəmbər, Əhl-i-Beyt ziyarətin bütün arzusunda olanlara bu cəmə qismət elə. Bu il Kərbəla ziyarətini bütün arzusunda olanlara bu cəmə qismət elə. Dünyada İmam Hüseyin ağanın ziyarətindən, qiyamətdə şəfaətindən bizi məhrum eləmə. Bizi bundan artıq bir-birimizə mehriban elə. Bizi şeytan, nəfs-i əmmarə şərrindən hifz elə. Kimlər ki bizdən dua istəyiblər, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. Rəcəb ayının qədrini bilməyə bizi müvəffəq elə. Bizi bu ayın feyzindən binəsib eləmə. Ailəmizdən, nəslimizdən İmam Hüseyin düşməni, Əhl-i-Beyt düşməni qərar vermə. İmam Zaman ağamız